1 aprel tarixindən etibarən Bakı, Sumqayıt, Abşeron, Xancəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığortanın xidmətlər zərfinindən istifadə edə biləcək. Hazırda icbari tibbi sığorta agentliyi tərəfindən Bakı və Sumqayıt şəhərləri və Abşeron rayonunda olan tibb müəssisələrində hazırlıq işləri yekunlaşmaq üzrədir. Tibb müəssisələrində qeydiyyat sisteminin qurulması icbari tibbi sığorta agentliyinin tələblərinə uyğun olaraq, icbari tibbi sığortanın strukturuna uyğun olaraq xəss xənalarda yer dəyişmələrinin, yəni ə, uyğun bir sistemə gətirilməsi, yəni poliklinika, ambulator xidmətlərinin tibb məsələlərinin birinci mərtəbəsində stasionar şöbələrdə poliklinika, ambulator xidmətlərinin verilməməsi kimi tədbirlər həyata keçirilir. Bakı şəhərində, Sumqayıt şəhərində və Abşon rayonunda olan tibb məsələrimizdə də ə, bayaq da bildirdiyim kimi qeydiyyat sistemləri qurulur. Bundan başqa ə, elə xidmətlərimiz olacaq ki, xidmətlər sərfində ə isparta büsbət agentləri tərəfindən əhatə olunmayacaq. Həmin də bir xidmətlərin ödənişlərinin həyata keçirilməsi üçün bank şöbələri, poçt terminallar, filiallar fəaliyyət göstərməyə başlayacaq ki, onların da həmin tip məsələlərinin əslında yerləri təyin olunur. Bundan başqa tibb məsələlərində sığorta xidmətlərinin fəaliyyət göstərməsi və müvafiq olaraq ödənişlərin əldə olunması üçün şöbə və departamentlər yaradılıb və struktura daxil edilib. Vüqar Qurbanov bildirdi ki, xidmətlər zərfinə daxil edilən bəzi xidmətlərin dövlət müəssisələrində göstərmək mümkün olmadığından, bu xidmətlər agentliyin özəl tibb müəssisələri ilə müqaviləsi əsasında orada həyata keçiriləcək. Bunlar əsasən aortokoronar şuntlama əməliyyatıdır, angioplastika əməliyyatıdır. Ağır nevroloji əməliyyatlarda, müştərək travmalarda və sərək əməliyyatlar var ki, qapalı ürək əməliyyatlarıdır. Bunlar ə, bizim müqaviləmiz olan əzəl tibb məsələlərində həyata keçiriləcək. Sadəcə bu əməliyyatları əldə etməsi üçün vətəndaşımız ilkin növbədə bizə tabeçilikdə olan tibb məsələlərinə müraciət etməlidir və orada artıq ilkin dövrdə olan diaqnozun qoyulmasına qədər ə məsəl kardioloji bir artı kardian şontoma əməliyyatına ehtiyac olan xəstə vətəndaş ilk növbədə bizim təbəciliyimizdə olan tibb məsələlərdə, yəni əsasən yerləşən tibb müəssəsində müraciət edir. Əgər xəstədə hansısa bir əməliyyata ki, hansı ki bizim tibb məsələrimizdə həyata keçirilməsi mümkün deyil, o əməliyyatla bağlı göndəriş verilir və bu göndəriş əsasında da vətəndaşımız Mürəvvləmis olan özəl tibb məsələlərinə müraciət edir və həmin xidmətdə ödəniş etmədən icbari tibbi sığorta agentliyinə vəsaitə hesabına ödəniş şəklində tam şəkildə əldə edə biləcək. Qeyd edək ki, yanvar ayının 1-dən qanunvericiliklə tənzimlənən qaydada icbari tibbi sığortaqların yığımlarına başlanılıb. Həm işə götürənlərdən, həm də işçilərdən sığortaaqları tutulur. Vüqar Qurbanov bildirdi ki, sığorta olan vətəndaşlar kartla təmin olunmayacaq. Onun kartı şəxsiyyət vəsiqəsidir və şəxsiyyət vəsiqəsində bildiyiniz kimi ə, xüsusi kodlar var. Bu, bu fin kodudur. -kod. Və hər bir şəxsə aid olan bir fin kodu var və vətəndaşımız tibb müəssisəsinə sadəcə şəxsiyyət vəsiqəsi ilə müraciət edir Əh. və orada fin kodunu ə, sistemə daxil olmaqla onun adına bütün məlumat bizim proqramda öz əksini tapır və vətəndaşımız heç bir ödəniş etmədən tibbi xidmətləri əldə edə biləcək. Yəni kartın alınması üçün və yoxda kartın verilməsi və ondan sonra tibbi xidməti əldə olunması üçün ehtiyac yoxdur. Yəni vətəndaşımız artıq aprel ayının 1-dən bütün ölkə əhalisi sığortalı hesab olunarsa və tibbi xidməti əldə etmək üçün ə, təyin olunmuş prosedurlara uyğun tibb məsələlərinə müraciət etməlidir. Vüqar Qurbanovun sözlərinə görə hazırda ailə həkimlərinin hazırlanması istiqamətində işlər aparılır və gələcək dövrdə də bu institut tam formalaşacaq. Ailə həkimlərinin hazırlanmasında əsas məqsəd tibb müəssəələrinə müraciət yükünün azaldılmasıdır.